Sabah ölkə ərazisində yağış yağacaq. Milli Hidrometeorologiya Xidmətindən bildirilib ki, iyunun 16-sında Bakıda və Abşeronda havanın dəyişkən buludlu olacağı, tutulacağı, günün birinci yarısında bəzi yerlərdə yağış yağacağı, yarımadanın ayrı-ayrı yerlərində yağıntıların qısa müddətli, leysan xarakterli olacağı, şimşək çaxacağı bildirilir. Arabir güclənən şimal-qərb küləyi əsəcək. Temperatur gecə 19-21, gündüz 23-26 dərəcə isti, atmosfer təzyiqi 755 mm civə sütunu olacaq. Naxçıvanda da gün ərzində yağış və intensiv yağış ehtimalı var. Temperatur 21-24 dərəcə isti olacaq. Ayrı-ayrı rayonlarda yağış yağacaq, şimşək çaxacaq. Bəzi yerlərdə leysan xarakterli, intensiv və çox güclü olacaq. Dolu düşəcək. Yüksək dağlıq ərazilərdə sulu qar yağacaq. Gecə və səhər dağlıq ərazilərdə duman olacaq. Mülayim qərb küləyi arabir güclənəcək. Temperatur gecə 15-20, gündüz 23-28 dərəcə. Dağlarda gecə 6-10, gündüz 10-15 dərəcə isti olacaq. İstənilən hava şəraitində hər birinizə xoş əhval-ruhiyyə arzu edirik.